Türkü və müsəlmanı düşmən gözündə görən erməni şüvən Avropa parlamentindən danışacağım. Ermənilərin gözü ilə görən Avropalılar başladıqları yeni səlibi yürüşlərində əllərində xaçı yox, xaçaturyanı tutublar. Bəli, ədaləsizliyin, əxlaqsızlığın və yalançılığın təbliğatçısı olan Avropalılar indi özlərini İsa Məsih tək pak və müqəddəs aparır. Ermənilər isə onların əllərindən su tökür. Ruslar onları elə o suda boğacaq. Az qalıb. Baku Analitik efirdədir. Studiyada mənəm İsmail Yaşıroğlu. Qonaqlarımız politolog, Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzi Şöbə Müdürü Fuad Çıraqlıoğlu. Fuad müəllim, xoş gəlmişsiniz. Həmçinin politolog Aytən Qurbanlı. Aytən xanım, xoş gəlmişsiniz. Fuad müəllim, Avropa Parlamenti yenə Azərbaycana qarşı qərəz nümayiş etdirir. Erməniləri müdafiə edirlər. Hər zaman ediblər. İndi bunu nümayişkarana şəkildə eləyirlər və çəkinmirlər. Bu tərəfdən Ermənistan 30 il Rusların əsarətində olan Ermənistan indi keçib Avropaya satıb. Və Rusiyada susur, təbii ki, onların da Qarabağdakı mövcudluğunu biz müzakirə eləmişik ki, sülh məramlı missiya özü də bilmir. Nə üçün gəlib, niyə gəlib və nə işlə məşğuldur. Əslində bilirlər, biz də bilirik. Bu hadisələrin gedişatı bizi səbirsizləndirir, çünki biz gözləyirdik. Qarabağ, Xankəndi, Xocalı, Əsgəran, Azərbaycan bayrağının ora asılması, danışıqlar prosesi, antiterror əməliyyatı ehtimalı. Hazırda bütün bu komponentləri öz yerlərinə otuzdursaq, vəziyyət nə qədər stabildir və nə qədər ürək açandır? Əvvəlcə sondan başlayaq ki, gecitici kimin nə istəməyindən asılı olmayaraq, hansı yolla olmağından asılı olmayaraq, ya güc, ya xoşluqla, ya da xoşluqla. Biz çox yaxın zamanlarda hesab eləyirəm ki, Xankəndidə də, Xocalıda da, Əsgəranda da Azərbaycan bayrağını görəcəyik. Buna mənim şübhəm zərrə qədər də olsun yoxdur. İndi gələk bu Avropa Parlamentinə. Biz artıq bundan bağlı istər bu burada, istərsə də Azərbaycan digər televiziya kanallarında bu artıq danışılıb, biz bilirik. Bu münaqişənin 30 il ərzində həll, dinç yolla həll olunmamasının ən əsas səbəblərindən biri məhz bu, belə deyək ki, həmin dünyanın özlərinin aparıcı dövləti lərik və güc lərik kimi təmsil edən iki qütb. Bəli, bunların hamısı onların mövqeyi orada xristiyan belə deyək ki, təəssüb keçdiyi də var idi. Orada belə deyək ki, sadəcə o Türkiyə fobiya da var idi və bütün bunlar erməni lobbisinin gücü də var idi. Bu elementlər özünü kumulyativ belə deyək ki, formada Azərbaycana imkan vermirdi ki, bu münaqişə həll olunmasın. Münaqişənin həll belə deyək ki, həll olunmasından sonra 2020-ci il müharibəsindən sonra biz baxırıq ki, dünyanın fərqli-fərqli qütblərində olan dövlətləri, gücləri dünyanın başqa yerlərində bir-biri ilə qarşı-qarşıya gəlsələr də bu məsələdə birləşirlər. Yəni, İran, Amerika, deyək ki, yəni, Avropa, Rusiya, Fransa, Rusiya, Fransa, bunlar başqa yerdə savaşsalar da bu məsələdə mövqeyləri üst-üstə düşürdü. Yəni, hesab edirəm ki, artıq bu Azərbaycan ictimaiyyəti bundan sonra daha yaxşı anlamalıdır ki, nəyə görə 30 il həll bu qədər yubandı. Yəni, biz qeyri-bərabər güclə qarşı-qarşıyaydı. Qeyri-bərabər təziklərlə qarşı-qarşıyaydı və sadəcə olaraq bir imkanlar pəncərəsinin açıldığı dövrü gözlədik, həmin o zamandan istifadə elədik və məsələ həll olundu. Amma daha 30 il gözləməyəcəyik. Bu bəli, bu artıq məsələ, bu yəni hər şey söhbət tamamlanmalıdır və ona görə də bu Avropa Parlamentində və digər yerlərdə bu isterik reaksiyaları biz görürük. Onlar da anlayırlar ki, məsələ artıq yekunlaşmaq üzrədir və yeni reallıq yaranmaq üzrədir, yəni tam mənasında. Ona görə də bu qədər son, mən hesab edirəm ki, çırpıntılardır. Avropa Parlamentinin nə qədər korrupsioner orqan olması, elə özlərinin, deyək ki, son dövrlər
istintak materiallarında da ortaya çıktı. Həmin Azərbaycana karşı daim katı mövqeyle çıxış eləyən insanın video çekilişlerde evinden milyonlarla avro pul çıxdı. Ve onunla bir yerde olan bir şəxs var ki, daima Azərbaycana karşı, adını çekmek istemiyorum, reklamı olar. Çok təəssüflər olsun ki, əslən də özü Azərbaycandan idi. Ve həmin o qrupla bir yerde olan, daima Azərbaycana karşı hədiyan məqalələr yazan, Ermənistanın mövqeyini müdafiə eləyən, İranı müdafiə eləyən bir insanda bax həmin o qrupun korrupsiya sxeminin bir parçası kimi aşkarlandı, ortaya çıxarıldı. Mən sizi inandırıram ki, digər bu dəqiqədə Azərbaycan əleyhinə o həyasızcasına çıxış eləyən adamları da sirkələsələr, eyni bənzər korrupsiya sistemləri olan yani idarə etmə mərkəzi birdir. Bir nöqtədən idarə olunurlar və nə üçün idarə olunduqları da göz qabağındadır. Bəzi terminler var ki, biz bu terminleri leksikonumuzdan, yazımızdan, pozumuzdan, danışığımızdan hər yerdən silmişik, ancaq onlar hələ də ondan istifadə edir. Status, hansısa Minsk qrupu, Dağlıq Qarabağ ifadəsi və s. ifadələr var ki, biz artıq bundan istifadə etmirik və bizim masaya oturub danışıq apardığımız tərəflər də artıq bunu anlayıblar ki, Azərbaycan bu terminologiyaları öz danışığından, leksikonundan kənarlaşdırıb. Ancaq Avropa Parlamentində hələ də bu terminologiyadan istifadə edirlər. Məqsəd nədir? Yəni, nə, yenidən qaytarmaq istəyirlər əvvəlki, 3 il əvvəlki vəziyyəti bərpa etmək istəyirlər. Bu da alınmayacaq. Nə etmək istəyirlər bunlar? Sizin də qeyd etdiyiniz kimi, onsuz həmin vəziyyətin yenidən bərpa olması mümkün deyil. Çünki Azərbaycan mövqeyiyle artıq tanışdılar. Sadəcə Azərbaycanı qıcıqlandırmaq, Azərbaycanla bağlı anti-təbliğatlarını davam etdirmək və bu yolla müəyyən qədər vaxt qazanmağa çalışdılar. Çünki Avropa Parlamentinin yaydığı hər hansısa bir bəyanatın, hesabatın da heç bir hüquqi qüvvəsi ya da Azərbaycan üzərində təsir və təzyiq mexanizmi yoxdur. Fuad müəllimin də qeyd etdiyi kimi, onun arxa pərdəsində bu bəyanatın qəbul olunmasına təsir edici faktorları, korrupsiya faktorları hamımıza bəllidir artıq və bu dünya ictimaiyyəti də bəllidir. Ona görə ciddiyə alınacaq bir nüans deyil bununla bağlı. Sadəcə olaraq mövcud vəziyyətdə sülh quruculuğu prosesində növbəti bir zərbə vurmaq, müəyyən qədər vaxt qazanmaq, Azərbaycanla danışıqlar masası arxasında əldə olunmuş müəyyən nailiyyətləri demək olar ki, gecikdirmək qarşıya qoyulan əsas məqsədlərdən biridir. Sonrakı mərhələdə növbəti addımlar nə olacaq? Təbii ki, təxribat addımlarla müşahidə olunacaq və mən düşünürəm ki, təbii ki, antiterror əməliyyatı qaçınılmazdır. Diplomatik masa arxasında əgər Ermənistan sülhə razı olmursa, sülhə məcbur etmə mexanizmi ancaq hərbi meydanda və cəbhədədir. Və görünən də odur ki, təxribatlar artıq davamlı xarakter alır və bu davamlı xarakter alan təxribatların qarşısında geniş miqyaslı antiterror əməliyyatlarından Azərbaycan bir gün içində alma potensialına sahibdir. Bugünə qədər təmkinli mövqeyi sadəcə sülhü qoruyub saxlamaq, regionda sabitliyə töhfə verməklə bağlıdır. Amma bu o deməkdir ki, bu davamlı xarakter alacaq. 1-30 ildə biz sülh danışıqlarına razı olacağıq. Davamlı sülh danışıqları ola bilməz. Davamlı sülh ola bilər, sabitlik ola bilər, amma danışıqlar ola bilməz. Ya bu ya hərbi meydanda ya da diplomatiya masası arxasında həll olunacaq bir prosesdir və mən Fuad müəllimin fikrini tamamilə dəstəkləyirəm. Gec tez Azərbaycanın bayrağı Xocalıda, Xankəndində, Əsgəranda, Ağdərədə mütləq dalğalanacaq və ümid edirəm və inanıram ki, bu yaxın gələcəkdə olacaq. Gec tez ifadəsindən hər ikiniz istifadə elədiniz. Tez. Gec və ya tez, bəlli olmayan bir tarix var. Hər birimiz bu tarixi səbirsizliklə gözləyirik. Təhlilçisiz və politologiya ilə məşğul olursunuz. Proqnozlarınızı öyrənmək istəyir. Tamaşaçılarımızı bu günü maraqlandıran yeganə sual odur. Təbii ki, biz konkret bir vaxt deyə bilmirik. Çünki vətən müharibəsində təxribatın qarşısını almaq üçün gecə ilə əmr verildi və əks hücum əməliyyatına başladıq biz və bu artıq bizim torpaqlarımızı azad etməyə getdi. Bugün hansı bir məqam, o məqama nə qədər qalıb və təxminən 2023-cü yılın sonuna qədər desək bu tarixi yanılmarıq ki, necə düşünürsünüz? Belə deyək, ilk mühüm addım çox yaxın zamanlarda indi antiterror əməliyyatı olacaq, ya olmayacaq bu Ali Dövlət Rəhbərliyinin qərarıdır, yenə də nə zaman uyğun biləcəksə o zaman olacaq. Amma çox mühüm bizə bunu yaxınlaşdıracaq məqam Laçın yolunda nəzarət buraxılış məntəqəsidir. Bu yaxın qısa dövr ərzində bu gözlənilir. Bəli, çox yaxın zamanda mən bunu gözləyirəm.
Sizin fikriniz? Mən də əminəm, çünki yəni xatırlayırıqsa Münhen təhlükəsizlik konfransında cənab prezident bununla bağlı təklifi səsləndirdi və bu artıq labüt zamanın yetişdiyinin göstəricisidir. Çünki sülh məramlılar öz missiyasını icra etmir. Sülh məramlılar öz missiyasını icra etmirsə, Azərbaycan ərazisində üçüncü dövlətlərin vətəndaşları illegal formada səfər edirsə, orada diversant qruplar silahlandırılırsa, deməli artıq Azərbaycan orada nəzarət keçid məntəqəsinin qurulmasına mütləq ehtiyac var. Və bu səsləndirilən təklif artıq diplomatik masa arxasında müzakirə mövzusuna çevrilib və İndiyə qədər cənab prezidentin səsləndirdiyi heç bir təklif heç bir halda vaxtından əvvəl səsləndirilməyib. O hər şeyin nə zaman olacağını çox gözəl bilir və səsləndirilibsə deməli reallaşmağa çox yaxın. Bir neçə maksimum ay ondan sonra ya bir neçə gün nəzarət buraxılış məntəqəsindən sonra hesabı elə ondan sonra götür. Mən hesab edirəm ki bu çox yaxın zamanda olacaq. Kaspar Karapetyan, bu ad hansı fikri formalaşdırır? Brilliant biznesi ilə məşğul olan bu şəxs Avropa Parlamentinin deputatlarını sanki dirijor çubuğu ilə idarə edir. Kimdir bu? Niyə görə bunun sözünü oturtururlar və hazırda onun təsir gücü nə qədər böyükdür? Ümumiyyətlə, ermənilər, erməni lobbisi tarixən təkcə indi deyil. Bu brilliant işində qiymətli ziynət daşqaş işində, onun ticarətində, yəni bu tarixən həmişə çox mühüm rol oynayır. Bəli. Burada Sırmakeş var, burada Ermənistanın keçmiş prezidenti, məsəl üçün Armen Sarkisyanın da həmin bu şey işlərdə payı var idi. Bu digər formada onlar bu biznesdə yəni oturublar. Və bu sahədə, bu biznesdə onların yeganə rəqibi bəlkə yahudilər. Və bu biznesdə istifadə edirlər. Təbii. Bu böyük, və bu biznes əslində, bir məsələni də bilmək lazımdır, bu biznes əslində özündə çox kriminal, qeyri-insanlı, insanlıq əleyhinə cinayətləri əks etdirən bir sahədir. Baxın, Afrikanın bu qiymətli daşqaşlar harada əldə olunur? Bəli. Keçmiş Fransa koloniyalarında, Afrikada uşaq əməyinin amansızcasına istismar edilməsi ilə uşağım, bunu Azərbaycandan Fuad Çıraqov demir. Bunu İtaliyanın indiki baş naziri baş nazir olmamışdan əvvəl mətbuatda bununla bağlı çıxışı var. İnanmayan YouTube-da gedib bu çıxışı açıb baxa bilər. İnternetdə ümumiyyətlə müxtəlif faktlar var bunlar isbat eləyir. Yəni elə bir səviyyəli bir insan, siyasətçi də bunu deyir və bu sahə çox qeyri insani, insan əməyinin uşaq əməyinin amansızcasına istismar edildiyi kriminal bir sahədir. Və bu da kölgə biznesi, kölgə bu cinayətkarlıq, eləcə də dünyanın ayrı-ayrı ölkələrindəki siyasətçilərə təsir mexanizmləri, çünki o korrupsiya sxemləri burada var, bəzi ölkələrin siyasətçiləri həmin o qiymətli daşqaşların məsəl üçün Avropaya gətirilməsi üçün gözlərini yumurlar, müxtəlif kriminal vasitələrdə və ona görə də istər-istəməz bütün bu qara çirkab biznesə qoşulmuş, qurşanmış insanlar bu və digər formada həm də erməni lobbisinin, erməni qüvvələrinin təsir dairəsində. İndi ideoloji bir istiqamətdir, xristiyan təəssüf keçdiyi bir istiqamətdir. Bu siyasətçilərə təsir etməyin başqa vasitələr də var. Bu siyasətçilərə təsir etməyin növlərindən biri də bu sektorda bu biznesdir. Mən hesab edirəm ki, məhz bu sahə ilə, bu mövzu ilə bağlı Azərbaycanda gərək çox geniş, çünki bir çox materiallar var, araşdırmalar dünyada var, onları toplayıb, bir araya gətirib dünyada təbliğ eləmək lazımdır. Konyak diplomatiyasından faydalanan həmin bu Avropa Parlamentinin
deputatları erməni lobbisinin konyak diplomatiyasını nəzərdə tuturam. Azərbaycana sanki öyüd nəsiyyət vermək istəyirlər. Hansı harda tapırlar bu mənəvi haqqı özlərində və bütün reallıqların bu qədər açıq aydın şəkildə dünyaya bəyan olduğu bir dövrdə bunlar hələ də öz dırnaqarası yalanlarını inkişaf elətdirirlər. Sanki Azərbaycan hansısa nəfəs borusunu kəsib Qarabağda yaşayan ermənilərin və yaxud da ki Azərbaycan güya işğalçılıq siyasi 30 il işğala məruz qalmış Azərbaycana bugün işğalçılıqda ittiham edirlər. Hansı ki biz hələ də Xankəndiyə, Xocalıya bayrağı sancmamışıq. Çünki orada mülki insanlar var və biz antiterror əməliyyatını dəqiq nöqtə atışlarını həyata keçirərək onların həyatlarını xilas eləməliyik. Onları bu separatçılardan ayırmalıyıq. Bunu düşünən Azərbaycanı ittiham edirlər. Hansı məntiqə sıxır bu? Yəni, işğalçı psixologiyası ilə beynəlxalq hüquqi legitim yollarla öz siyasi kursunu formalaşdıran dövlətin yanaşmalarındakı əsas fərq bundan ibarətdir. Azərbaycan orada yaşayan erməni icmasının nümayəndələrini özünün potensial gələcək vətəndaşları olaraq görür. Heç vətəndaşlarımız olmasa belə mülki əhali Azərbaycan silahlı qüvvələri tərəfindən heç bir halda hədəf olaraq seçilməyib. Ona görə də orada yaşayan mülki əhalinin sizin də qeyd etdiyiniz kimi həyatının və təhlükəsizliyinin təminatçı qismində bugün məsələ Azərbaycan dövləti dayanır. Və ona görə də beynəlxalq ictimaiyyəti yanıltmağa, Azərbaycan beynəlxalq nüfuzuna ziyan vurmağa hədəflənmiş, Laçın dəhlizində olan proseslər, aktivistlərin aksiyaları ilə bağlı yalan informasiyaların yayılması güya ki, humanitar məqsədlərlə də həmin yoldan istifadəyə Azərbaycan tərəfi icazə vermir. Bu faktlarla artıq sübut olunmuş hadisələrdir. Yəni, Beynəlxalq Ədalət Məhkəməsinin yekun qərarında da ifadə olunub ki, Azərbaycan yolun bağlanması ilə bağlı hər hansısa bir addım atmayıb və götürülən öhdəlikləri məsuliyyətlə icra edir. Və bu əslində ilkin mesaj xarakteri idi erməni tərəfin. Amma çox təəssüflər olsun ki, erməni lobbisi və bunu maliyyələşdirən müəyyən siyasi dairələr bununla kifayətlənmir. Çünki qarşılarında sadəcə bir yol var. Azərbaycan qarşısında öz maraqlarını hər hansısa bir formada qəbul etdirməyə yalnızca bir yolu var. Azərbaycanın beynəlxalq nüfuzunun zədələnməsi. Ona görə də Azərbaycanı etnik təmizləmə siyasətində Azərbaycanı işğalçılıqda ittiham edərək müəyyən mənada nələrsə əldə etməyə çalışacaqlarını inanırlar. Amma unutduqları bir şey var ki, 30 il ərzində informasiya müharibəsində ola bilər ki, müəyyən mənada bir addım öndə olublar. Amma 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycan sadəcə hərbi cəbhədə deyil, sadəcə diplomatik masa arxasında deyil, eyni zamanda informasiya cəbhəsində də kifayət qədər uğurlar qazanıb. Burada da təbii olaraq cənab prezidentin birbaşa olaraq verdiyi bəyanatlar və müsahibələr ən əsas faktor olaraq özünü göstərir və ona görə də hər hansısa bir formada Azərbaycanı ləkələmək istiqamətində atılan addımlar operativ şəkildə cavablandırılır və faktlarla, arqumentlərlə cavablandırılır. Ona görə bu sadəcə yenə də qeyd edirəm, vaxt qazanmaqdan başqa hər hansısa bir hesablanmış bir addım deyil. Atılan addımlar sadəcə vaxt qazanmağa hesablanıb. Mənəvi haqla bağlı isə ümumiyyətlə biz Avropa Parlamentindən ya da hər hansısa bir formada belə korrupsiya, kirli oyunlara bulaşmış qurumlardan və ya siyasi dairələrdən mənəviyyət və əxlaqla bağlı bir gözləntilər içində olmalı deyilik. Bu sadəlövh yanaşmalar, çünki onları ancaq maraqları maraqlandırır. Onları insani dəyərlər, onları insanların həyat və təhlükəsizliyi ya da legitim qaydalar, beynəlxalq hüquq maraqlandırmayıb heç vaxt. Nə 30 illik işğal dövründə maraqlandırıb, nə 2-ci Qarabağ müharibəsi dövründə maraqlandırıb, nə də çox təəssüflər olsun ki, bu sülh qurucuğu prosesi dövründə maraqlandırıb. Ona görə də biz yenə də öz gücümüz, öz potensialımız hesabımıza bütün dünyaya qarşı öz həqiqətlərimizi çatdırmağa çalışır. Ermənistan Praqada və Soçida Azərbaycanın ərazi bütövlüyünü tanıdı və bu gün Avropa Parlamentinin bu bəyanatları, çıxışları güya qoşunlarını Ermənistan ərazisindən çıxarmağa çağırır Azərbaycanı və hələ də bizim Ermənistan ərazisindəki işğal altında olan 8 kəndimiz boşaldılmayıb. Bunu da xatırlatmaq mütləqdir. Şarl Mişelin Avropa İttifaqı Şurasının prezidentinin sülh danışıqlarında bir vasitəçilik rolu var idi və biz hər zaman o vasitəçilik rolunu yüksək qiymətləndirirdik. Avropa Parlamentinin bu davranışları birbaşa Avropa İttifaqı Şurasının davranışlarına ziddir. Avropanın içində iki dənə qurum niyə bir-birinə qarşı belə ziddiyyət təşkil edəsin? Bu Avropa İttifaqı institutlarının ümumiyyətlə xasiyyəti, xüsusiyyəti belədir. Bu ümumiyyətlə yarananda nəzər olaraq belədir ki, Avropa İttifaqı Parlamentinin qəbul etdiyi qərarlar məcburi əhəmiyyət daşımır. Bu yalnız məsləhətçi və yaxud deklarativ xarakter daşıyır. Yəni, Avropa İttifaqı institutları özlərinin xarici siyasətini yerdəndə bu Avropa İttifaqı Parlamenti qarşısında öhdəliyi daşımırlar ki, bu buradakı qəbul edilən qərarları belə deyək ki, implementasiya eləsinlər. Ona görə bu bizim Avropa İttifaqının əsas icraçı belə desək, institutları ilə
birbaşa münasibətlərimizə elə də xələl gətirməyəcək. Bəli, Şarl Mişellə bir uğurlu bir proses başlanmışdı və çox təəssüflər olsun ki, buna məhz Ermənistan və Fransanın mövqeyi belə deyək ki, mane oldu. Hələ də şans itirilməyib. Yəni bu proses vasitəçilik imkanları Cənab Prezidentin sonuncu görüşləri və çıxışları zamanında bu qeyd olundu. Bərpa edilə bilər. O ki, qaldı orada həmin o institutları. Bilsiniz, insan o qədər bu eyni şeyi eyni formada bir müddət əvvəl də yenə də hər hansısa bir bəyanatlar, qətnamələr qəbul eləmişdi. Azərbaycana təsir eləmişdi mi? Biz vecimizi almışdıq. Qəbul eləsin də. Ondan sonra da yenə də bir 10 dənə qəbul eləsin. O oradan qəbul eləyəcək, biz də buradan öz mövqeyimizi səsləndirəcək. Avropa İttifaqının üzvü olan ölkələrin ondan çox ölkə ilə bizim birbaşa strateji əməkdaşlığımız var. Avropa İttifaqına daxil olan ölkələrin enerji təhlükəsizliyində biz mühüm rol oynayırıq. İndi biz ötən müddətdə gördük ki, həmin Avropa İttifaqının əsas aparıcı ölkəsi və Fransa belə nəyisə bizə qarşı nə beynəlxalq platformalı, nə BMT, nə Frankofoniya, nə Avropa İttifaqı institutları çərçivəsində heç bir şey edə bilmədi. Hər bir işində deyək ki, bütün cəbhələrdə də layiqli cavabını alaraq bloklandı. Yəni, ümumiyyətlə, dünya da dəyişir. Biz təkcə Fransaya olan və yaxud da ki, Avropanın digər kolonial ölkələrinə qarşı olan münasibəti təkcə Azərbaycandan görmürük. Bu yaxınlarda Afrika Respublika, Afrikadakı dövlətlərin biri ilə mətbuat müsahibəsi, deyək ki, mətbuata çıxış eləyəndə gördünüz ki, Fransa prezidentini necə gülünc vəziyyətdə saldılar. Ona Ruandadakı, Kongo və Ruandadakı belə deyək ki, soyqırımla bağlı məsuliyyət daşıdığını üzünə dedilər. Yəni və bu faktlar dünyanın digər bölgələrində də, yəni dünya artıq dəyişir. Və ona görə də bu ölkələrin bu cür institutları nə qərar qəbul etməyi, nə çıxış eləməyinin elə bir əhəmiyyəti yoxdur. Biz əsas yolumuzu bilirik və öz yolumuzla da gedəcəyik. Avropa Parlamenti vaxtı ilə Cənub Qaz Dəhlizi layihəsinə də qarşı çıxmışdı, amma bugün Cənub Qaz Dəhlizi Avropanın enerji təhlükəsizliyi üçün vacibdir. Azərbaycan qazı bugün Avropaya lazımdır, çünki Rusiya ilə münasibətlərin çöküş nöqtəsində Azərbaycan qazı sanki xilas etdi Avropanı, yoxsa soyuqdan donacaqdılar ki, donurdular. Azərbaycan qazından istifadə edirlər, amma Azərbaycanı bəyənmirlər. Azərbaycan onlar üçün etibarlı tərəfdaşdır və bütün Avropa dövlətlərinə Fuad müəllimin dediyi kimi bunu da tam şamil etmək olmaz. Çünki bir neçə Avropa dövləti buna lehinə səs verməklə Ermənistanın bu korrupsiyalaşmış aktlarının alətinə çevriliblər. Amma təbii ki, növbəti mərhələdə belə Azərbaycana qarşı adekvat şəkildə birbaşa addım atacaqlarını düşünmürəm. Bu sadəcə bəyanatlar qismində qalacaq. O bəyanatların da bizə heç bir təsiri yoxdur daha əvvəldə vurğulandığı kimi. Yəni hər hansı bir təsir və ya məcbur etmə mexanizmi yoxdur onsuz Avropa parlamenti tərəfindən qəbul olunan bəyanatların. Ona görə Azərbaycanla onların tərəfdaşlığı, yaşıl enerji sahəsində, enerji təhlükəsizliyi sahəsində əldə olunmuş nailiyyətlər daha önəmli faktordur. Nəinki Ermənistan və ya da erməni lobbisinin onlar üçün təmin etdiyi hər hansı bir maliyyə resursları. O maliyyə resurslarını da imtina etmirlər. Onları alırlar, müəyyən bəyanatlar verirlər. O bəyanatlar bir həftədən, bir aydan sonra öz aktuallığını itirir və davamlı olaraq da Azərbaycanla tərəfdaşlığı... Bizim artıq bu cür bəyanatlara, bu cür mövqelərə, çıxışlara, çağırışlara bir hesab bilirəm ki, immunitetimiz formalaşmalıdır və buna öyrəşməliyik. Böyük, əgər biz böyüməyi, güclənməyi qarşımıza hədəf qoymuşuqsa, bu məsələlər qaçılmazdır. Bunsuz heç cürə mümkün deyil. Hər şeyin bir türkiyəli qardaşlarımız demişkən bədəli var. Bu da bunun bədəlidir. Bir də yəni danışsınlar da bir atalar sözü var idi. Hürər
bizim bir esas kervanımız keçir. Kervanımız keçir. Ciddi almamağı öğrenmeliyiz sadece. Separatçılar hələ də Qarabağdadılar. Biz bilirik ki, Qarabağa qayıdacağıq, biz buna əminik, biz Qarabağa qayıdırıq, bu istiqamətdə fərq etmir. Yani terror əməliyyatı ilə və yaxud da ki, danışıqlar masası ilə konkret işlər görülür. Ancaq separatçılar sona qədər öz dediklərində durublar və hər gün sərsən bəyanatlardan çıxış edirlər. Müxtəlif separatçı qurumun şəxsləri, simaları çıxış edir, öz iddialarını irəli sürürlər və bu iddialar da 44 günlük vətən müharibəsində başları daşa dəymiş bu ermənilərin bir daha hansı günüş vəziyyətdə olduqlarının barisi nümunəsidir. Məsələ o deyil, məsələ odur ki, qorxmurlar yenidən həmin o başlarının daşa dəyəcəyindən. Təbii ki, qorxurlar. Əslində bu iddiaların və aqressiyanın arxasında da elə qorxu dayanır. Çünki qorxduqları üçün hər hansı bir formada Azərbaycan qarşısında immunitetlərinin olduğunu güc göstərici ya da hər hansı bir blöf xarakterli çıxışlardır bu. Bunun heç bir arxa pərdədə potensial dəyəri ya da Azərbaycan üçün təhdid ehtiva eləyən bir məqamı yoxdur. Bayaq da qeyd etdik ki, Azərbaycan istədiyi halda bir gündə hərbi əməliyyatlar keçirərək, antiterror əməliyyatı keçirərək separatçıları o əraziyən təmizləyə bilər. Qarşısına qoyduğu sadəcə bir məqsəd var. Diplomatiya masası arxasında sülhə nail olmaq, eyni zamanda orada olan mülki əhalinin həyat və təhlükəsizliyini təmin etmək. Bunu da onlar çox gözəl bilirlər və orada olan mülki əhalidən də potensial özlərinə qalxan olaraq istifadə edirlər ki, Azərbaycan tərəfinin humanistliyindən sonuna qədər istifadə edə bilsinlər. Yəni onların bəyanatlarının nə Azərbaycan üçün, hətta Ermənistan üçün də belə bir əhəmiyyəti yoxdur. Yəni o qondarma rejimə görə Ermənistan bu qədər dəstəkləyirsə, niyə tanımır? Yəni tanısın, onun varlığını tanısın ya da onların hər hansısa bir formada legitimləşdirilməsinə yol açsın. Çünki bunu edə bilməz. Heç bir halda bunu edə bilməz. Beynəlxalq birlik tərəfindən necə təcrid olunacağını çox gözəl bilir bu. Bunları sadəcə Ermənistan tərəfindən, müəyyən siyasi dairələr tərəfindən, diplomatik masa arxasında Azərbaycana hər hansısa bir formada təsir mexanizmləri yaradılması üçün istifadə olunan alətlərdə davamlı şəkildə istifadə olunub, bu gün də istifadə olunur. Amma Azərbaycan mərhələli şəkildə qarşısına qoyduğu məqsədlərə, hədəflərə doğru irəliləyir. Biz gec-tez deyəndə, yəni məqsədlərimiz bəllidir. Məqsəd dəyişmir. Bizim mövqeyimiz də dəyişmir. Zaman kəsimi ola bilər dəyişsin. O zaman kəsimində də Azərbaycanın təmkini tükənməzdi, səbri tükənməzdi. Doğru zamanda doğru həmləni atmağı çox gözəl bacarır. Xocalıda millət vəkili İrəm Məmmədovun rəhbərlik etdiyi nümayəndə heyəti ilə Qarabağda yaşayan ermənilər arasında danışıqlar baş tutdu və bir neçə gündən sonra Xəlifəli Turşusu yolunda təxribat, təxribat nəticəsində o təxribatın qarşısını alarkən iki şəhidimiz və yaralımız, bütün proseslər gözümüzün önündə idi. Bugün Prezident Administrasiyası növbəti bir məlumat yaydı. Mediada Qarabağda yaşayan ermənilərlə danışıqlar üçün Bakıya dəvət olunması ilə bağlı məlumatlar dərc olundu. Bakıda danışıqlara aparmağı nə üçün təklif edirik? Gələcəklərmi Bakıya? Bizlə Bakıda əyləşib masa arxasında danışıq aparmağa hazırdılarmı? Necə düşünürsünüz? Belə deyirəm, ya xoşluqla gələcəklər, ya da gələcəklər. Ya bu və ya digər formada onlar ya artıq üçüncü variant yox. Ya xoşluqla, ya naxoşluqla Azərbaycanın istədiyi olacaq. Ona görə Azərbaycanın bir daha dünyaya göstərmək üçün ki, biz təklif eləyirik ki, heç kimin də sözü olmasın ki, siz sülhə imkan verməmişsiniz. Biz həmişə sülhə imkan vermişik. Sona qədər də sülh variantını təklif edirik ki, gəlsinlər Bakıda da, yəni danışsınlar. İctimaiyyət nümayəndələri bizə arayıq, o birisi, bu birisi filan lazımdır. Hesab edirəm ki, gec ya tez bu ermənilər içərisində həmin ictimaiyyət nümayəndələri də tapılacaq. Azərbaycan qanunvericiliyi və suverenliyini də qəbul edəcəklər. Onlar sadəcə olaraq hazır ki, orada rejimin əsirləridir. Qorxularından bəlkə də səslərini çıxarda bilmirlər. Biz həmin insanları o azad hesab edirəm ki, həm də həmin insanları azad edəcək. Əgər kimsə Azərbaycanda Azərbaycanın yurisdiksiyasında qəbul etmirsə, artıq onların cibində hazır Ermənistan pasportları var. Yəni öz ölkələrinə gedə bilərlər. Nə qədər inana bilərik onların səmimiyyətinə? Bugün bizlə danışıq aparan və yaxud da sabah bizim vətəndaşlığımızı qəbul edəcək ermənilərin də içində nə düşündüklərini biz bilmirik.
gələcək qəbul eləyəcək vətəndaşlığımızı Azərbaycan bayrağının altında yaşamağa razılıq verəcək. Sabah Xankəndidə, Xocalıda istənilən bir erməni vətəndaş nəqliyyat vasitəsilə minib Bakıya, dəniz kənarı bulvara gələ bilər. Bu bizim sabahımız üçün hansısa bir risk və yaxud da təhlükə mənbəyinə çevrilə bilər sizcə? İlkin olarak düşünürüm ki, yəni hər erməniyə, orada yaşayan erməniyə Azərbaycan pasportu verilməyəcək. Ümumiyyətlə onun araşdırılması həyata keçiriləcək ki, onlar soy kökü Qarabağda yaşamış, məskunlaşmış ermənilərdir və ona görə də onlarla reintegrasiya siyahi alınacaqlar. Təbii ki, 89-cu ilə qədər kim doğulub orada və yaxud 89-cu ilə qədər doğulanların evladları. Bəli. Və reinteqrasiya prosesinin bir parçası olaraq maarifləndirmə, ideoloji təbliğat, müəyyən mənada kommunikasiya işlərinin davam etdirilməsi də həyata keçiriləcək ki, bu da sizin qeyd etdiyiniz təhlükə ölkələri və təhdidləri minimallaşdıracaq. Təbii ki, yox etməyəcək, istisna etməyəcək. Mütləq olaraq sizin qeyd etdiyiniz kimi onların arasında təhlükə ehtiva edən məqamlar da gün üzünə çıxa bilər və bunu da güc strukturları və digər qurumlar nəzarət altında saxlayacaq ki, buna da əminəm. Və ümumiyyətlə reinteqrasiya prosesinin cənab prezidentin də vurğuladığı kimi sülh prosesindən tamam kənar qiymətləndirilir Azərbaycan tərəfindən rəsmi Bakının mövqeyində. Çünki o bizim daxili işimizdir. O Ermənistanla müzakirə mövzusu deyil, müzakirə obyekti deyil. Orada yaşayan erməni icmasının nümayəndələri potensial olaraq Azərbaycanın vətəndaşlarıdır və üçüncü hər hansısa bir dövlətlə masa arxasında müzakirə obyektinə çevrilə bilməz. Ona görə də onların Bakıya dəvət edilməsi əslində öz vətəndaşlarını, yəni potensial vətəndaşlarına müraciət. Bəli, paytaxta çağırır və heç bir halda biz onlara düşmən qismində yanaşmırıq və onların bunu qəbul etmə və bu çağırışda iştirak etməsi əslində onların özünün xeyrinədir. Fuad müəllimin də qeyd etdiyi kimi ya güc yolu ilə ya sülh yolu ilə onsuz istənilən halda bu mərhələli şəkildə proses həyata keçiriləcək. Ola bilər ki, orada olan bütün erməni icmasının nümayəndələrinə şamil olunmayacaq, amma istəməyən istər Ermənistana, istərsə üçüncü hər hansısa bir dövlətə səfər edib buranın vətəndaşlığını qəbul edə bilər. Biz Azərbaycan mövqeyindən danışırıq. Təbii ki, bizim mövqeyimiz dəyişmir. Bizim mövqeyimiz möhkəmdir, bizim döyüş mövqeyimizdir. Ancaq bəzi reallıqlar var bu gün regionda. Rusiya sülh məramları Qarabağdadır. Ermənistanda da Avropadan gələn hərbçi misyonerlər var. Onların öz maraqları var, Rusların öz maraqları var. Əslində kimin sülh istəyib istəmədiyi də bir sualdır. Doğrudan mı bu iki qütb regionda sülhü istəyir və yaxud da istəmir? Və bunların regionda yüz-yüzə qalması Cənubi Qafqazı növbət dəfə bir poligona çevirmə ehtimalını yarada bilər yoxsa yox? Birinci məsələ odur ki, Ermənistan elə bir onlar üçün dəyərdir ki, onları birləşdirir. Onlar ayrı-ayrı yerlərdə, qarşı-qarşıya gəlsələr də bu məsələ onlar. Ukraynada düşmənlər, burada dost. Heç bir mövzuda masa arxasında birləşə bilməyən qüvvələr sadəcə Qarabağ məsələsində birləşir. Baxın, ABŞ-ın region məsələləri üzrə nümayəndəsi Louis Bono bugünlərdə Bakı-Yerevan-Bakı səfərini elədi və Yerevanda olarkən mətbuata müsahibə verdi. Və orada müsahibədə deyir ki, bu bölgədə sülhün oxu Ermənistanın təhlükəsizliyini təmin etmək üçün hər kəs də o cümlədən Rusiya ilə əməkdaşlığa hazırdır. Və də o vəzifəyə gələndə etdiyi ilk işlərdən biri, özünün dediyi ilk işlərdən biri Rusiyalı həmkarı ilə əlaqəyə girmək olur. Və yaxud da ki, Toyvaklar keçən həftə regiona Ermənistana səfər eləyəndə müsahibə verir. Orada deyir ki, üç tərəfli bəyannamədə Laçında nəzarət buraxılış məntəqəsi məsələsi yoxdur. Rusiya ilə imzalanma, yəni eyni oxşar bəyanat, Rusiyanın vasitəçiliyi ilə imzalanan bəyanata istinad və legitimlik. Yəni, bu məsələ odur ki, bunları birləşdirən dəyər. Birləşdirən dəyər Ermənistan. Bunu yəni, bilmək lazımdır. Başqa yerdə də münaqişəyə girə bilərlər. Amma minimum burada Ermənistanın bir regionda sülh deyil. Yəni, sülh maraqlı deyil. Ermənistan maraqlı. Ermənistanın qorunub saxlanılması, Ermənistanın təhlükəsizliyinin təmin edilməsi üçün bunlar qeyri-rəsmi formada mən hesab edirəm ki, uzlaşırlar. İndi 100 nəfərdir, neçə nəfərdir, bu bizim Ermənistanla sərhəddimiz görün neçə, o qədər neçə 100 kilometrdir, neçə 1200, ardınca 1000 kilometrdən çoxdur, Naxçıvanı da nəzərə alsa. Yəni, təmas xətti həddindən artıq böyükdür. O 100 nəfər orada
bütün o perimetre boyu ne edecekler. Yani Rusyalı sülh məramlarla bağlı onlarla da mövqe səsləndirilib. O da ondan ibarətdir ki, onların cəmi 2 il qalıb. 2 il vaxtı qalıb. Yaxşı, 2 il qalmış Rusiya 30 il sərmayə buraxdığı Ermənistanın xəyanətinə niyə göz yumursur? Axı Rusiya xəyanəti bağışlamır. Siz xəyanət deyirsiniz də Rusiyanın hərbi bazasının yerləşdiyi bir dövlətdə Avropanın mülki missiyası da fəaliyyət göstərir. O nəzərdə tutulmaz. Yəni bu əslində xəyanətdirmi? Bu birinci sual altına qoyulmalı olan məsələdir ki, yəni bu uzlaşdırılmış onsuz qərardır. Fuad müəllim də bayaqdan qeyd etdiyi kimi. Yəni bunu xəyanət olaraq gördüyü halda təbii ki, Rusiyanın aqressiyası və işğalçılıq psixologiyası hər birimizə məlumdur. Avropanı öz sərhədinə yaxınlaşmaması üçün Ukraynanı işğal edən, Gürcüstana müdaxilə edən Rusiya nədənsə Avropadan üz-üzə qalıb. Bəli, nədənsə, bir neçə kilometr üzbəüz dayanıblar və Cənubi Qafqazda. Ermənistanda eyni fəaliyyəti göstərə bilirlər, öz fəaliyyətlərini legitimləşdirə bilirlər və Qarabağ məsələsi gündəmə gələndə ortaq mövqedən çıxış edə bilirlər. Bu da deməkdir ki, Ermənistanın alət funksiyası hələ ki bitməyib. Ermənistan Cənubi Qafqazda maraqların təmin olunması, toqquşan maraqlarda əslində onları birləşdirən əsas məqamdan ibarətdir. Burada da əsas gündəmə gələn məsələ odur ki, Azərbaycana təzyiq mexanizmi, yəni Ermənistanı bu qədər dəyərli edən, onu dəyərə çevirən Azərbaycan qarşısında onun güclü şəkildə qorunub saxlanılması. Qarabağı danışdıq. Qarabağ mövzusu ətrafındakı bütün demək olar ki detallara toxunduq. İstəyirəm Ermənistan-Azərbaycan münasibətlərinə gələk. Sülh müqaviləsini 2022-ci ilin sonuna qədər gözlədik. Olmadı. 2023-cü ildə yenə sülh müqaviləsindən hər kəs danışır. Kimi səmimidir, kimi sadəcə öz maraqları xətrinə danışır. İmzalanacaqmı bu ilin sonuna qədər? Gözləntiləriniz nədir? Biz sülh müqaviləsi mən hesab edirəm ki bizim üçün əslində hədəf deyil, bir vasitədir. Sülh bizə yox, onlara lazımdır. Sülh müqaviləsi, yəni sülh ilk növbədə onlara lazımdır. Yəni, sülh müqaviləsi ilə biz məsələləri dinç yolla çözülməsinin tərəfdarıyıq. Sülh müqaviləsi ilə biz gələcəkdə bölgədə qarşılıqlı təhdidin aradan qaldı və qarşılıqlı öhdəliyin götürülməsinə çalışırıq. Bu bir zəncirvari effekt doğurub digər məsələlərə də kommunikasiyaların açılmağına da digər məsələlərə də təsir edə bilər. Yəni bu bir sülh müqaviləsi əsas məqsədə çatmaq üçün deyək ki, mühüm bir vasitədir. Əgər ermənilər bunu sülh müqaviləsini imzalamayacaqlarsa o deməkdir ki, onlar yenə bu məsələdən uduzacaqlar. Biz istədiyimizi, almaq istədiklərimizi başqa yollarla alacaq. Əgər onların bizə ərazi iddiaları davam edəcəksə, bu deməkdir ki, bizim də onlara ərazi iddialarımız olacaq. Əgər onlar bizdən Laçınla bağlı, yolla bağlı falan koridor belə deyək ki, ifadələr işlədəcəklərsə, biz də Zəngəzur koridorunu işlədəcək, biz Qarabağla bağlı iddialar irəli sürüləcəksə, biz bütün Ermənistanın ayrı-ayrı bölgələrinə tarixi Azərbaycan torpaqlarına haqlı iddialarımızı ortaya qoyacaq. Ona görə də yəni bu seçim hansı yolla proseslərin getməyi hal-hazırda Ermənistandan asılıdır. Çox təəssüflər olsun ki, bir, rasional düşünmürlər. İki, o illüziya dadılar ki, zaman onların xeyrinə işləyir. Sizcə, zaman kimin xeyrinə işləyir və regionun taliyyə ilə bağlı qütüblərin toqquşduğu və yaxud da Fuad müəllimin qeyd elədiyi kimi birləşdiyi bir dönəmdə öz təsirini regionda Rusiya qütbü saxlaya biləcək, yoxsa Qərb qütbü saxlaya biləcək? Cənubi Qafqaz və ümumiyyətlə postsovet məkanı hər zaman Rusiyanın həyati məkan adlandırdığı xarici siyasətində bölgə olub və düşünürəm ki, Ukrayna müharibəsinin nəticəsindən asılı olmayaraq Rusiyanın təsiri hər zaman olacaq bu bölgədə və heç bir halda biz düşünə bilmərik ki, Qərb gəlib Rusiyanın təsirini üstələyəcək. Amma balanslaşdırılmış Amma ona çalışır. Bəli, ona çalışır, amma yeni qüvvələr var. Biz sadəcə Qərbi deyil, Türkiyə də regionda yeni aktordur və artıq bu Rusiyanın mövcudluğunu balanslaşdıracaq faktor olaraq bizim üçün yetərlidir. Çünki Azərbaycanın Türkiyə ilə iki tərəfli strateji əməkdaşlığı
qarşılıq müqaviləsi var, Şuşa bəyannaməsi var və bunlar bizim təhlükəsizliyimizin zəmanətinə çevrilə bilər. Üçüncü dövlətlərin təhdid ehtiva etdiyi məqamlardır. Fuad müəllim də qeyd etdiyi kimi, cənab prezidentin çıxışına istinad etsək, o çıxışında da vurğulanmışdı ki, sülh müqaviləsi bizim üçün Ermənistan tərəfindən ola biləcək təhdidlərə zəmanət deyil onsuz. Bu sadəcə bizim üçün münasibətlərin çərçivəsini formalaşdırır və bu münasibətlərin çərçivəsinin baza prinsipində ərazi bütövlüyünün tanınması təşkil edir. Ermənistan ən azından sülh müqaviləsini imzalamaqla legitim qaydada, yəni beynəlxalq platformalarda Azərbaycan artıq ərazi iddiası səsləndirə bilməyəcək. Və bu yetərli bir səbəb olacaq ki, sonradan münasibətlər davam etdirilsin və diplomatik münasibətlər qurulsun və Ermənistanın regional layihələrə və ya hər hansı bir iqtisadi münasibətlərə inteqrasiyası başlansın. Burada əsas xeyir götürən tərəf Ermənistandır. Yenə də qeyd edirik, Ermənistan istədiyi halda bu proseslərin əsas mənfəət götürən tərəfinə çevrilə bilər. İstəmədiyi halda təcrid şəraitini davam etdirəcək və bu təcrid şəraitindən Azərbaycan onsuz yenə də ziyan görmür. Öz ərazi bütövlüyünü bərpa edib, istəsə də istəməsə də delimitasiya və demarkasiya prosesi yekunlaşacaq və o istəmədiyi sərhədlərdən çox daha irəlidə yekunlaşa bilər bu proses və Azərbaycanın ərazi iddiaları yoxdur bugün üçün, onsuz bununla bağlı heç bir Azərbaycanın mövqeyi də yoxdur. Amma bunu da unutmayaq ki, davamlı şəkildə sülh prosesi, sülh danışıqları olmayacağı kimi Azərbaycan da davamlı şəkildə bir tərəfli qaydada üç tərəfli bəyanatdan irəli gələn öhdəlikləri yerinə yetirə bilməz. Ermənistan bu qaydada davam etdiyi halda Azərbaycan da öz öhdəliklərindən imtina edəcək. Üç tərəfli bəyanat indiki dövrdə nə qədər aktualdır və öz təsir gücünü saxlayıbmı? Bir müddətdən sonra üç tərəfli bəyanatın ümumiyyətlə hansısa bir təsir forması olacaq indiki münasibətlərin formalaşmasına? Üç tərəfli bəyanat 2020-ci ildən sonra buna regionda belə deyək ki, balansın, konturların formalaşmasında çox mühüm formatdır, istinad nöqtəsidir. Hətta Rusiyanın belə deyək ki, Ukraynada müharibəyə başlamasına baxmayaraq, biz bəzən qeyd edirlər ki, legitimliyini dünya gücü kimi itirməsinə baxmayaraq, görür ki, istinad olunan ən əsas sənəddir. Və hətta Qərbin özü də belə bu sənədə yəni istinad edir və qiymətləndirmə də buna əsasən aparılır ki, biz iddia irəli sürürük ki, bu maddələr belə deyək ki, icra olunmuyor, ermənilərsə özlərinə uyğun interpretasiya edərək deyirlər ki, bu məsələlər icra olunub. Tarixi sənəddir, mühüm başlanğıc sənəddir, amma bununla yekunlaşmamalıdır. Bu müvəqqəti bir sənəd. Yəni hələ ki effektivliyini qoruyub saxlayır. Bəli, effektiv sülh müqaviləsi imzalanana qədər ən əsas sənəddir. Buna əlavələr də olub. O Praqadakı bu 11 yanvar bəyanatı daha sonra bəli, bu yox, o BMT-nin nizamnaməsi, Almatı bəyanaməsinin də xatırlanması qarşılıqlı bu şəkildə. Bu tamamlanıb, amma əsas sənəd təbii ki, üç tərəfli bəyanamədir. Müsahibəyə vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün təşəkkür edirəm sizə. Qeyd edək ki, qonaqlarımız Beynəlxalq Münasibətlərinin Təhlili Mərkəzinin şöbə müdiri politoloq Fuad Çıraqov və politoloq Aytən Qurbanova idi. Bəli, sözünüzün bitdiyi yerdə özümüz hərəkətə keçirik. Sözünüzü və özünüzü qoruyun. Salamat qalın.